Salam hörmətli izləyicilər, bugün üzüm yarpağının bağlamasını göstereceğim. Gördüyünüz kimi yarpağları yığdım ve bu cür saplağı üstünde olarak. Saplağında turşuluğu olduğu için onu kəsmirik. Mən 3 ədəd 750 ml bankadan istifadə etdim ve təxminən 100-120 yarpağı içerisine doldurdum. Gördüyünüz kimi yarpaqları büyükdən kiçiyə yığırıq və saplaqları üzərində və bu şəkildə bükürük. Bir bükümə 7-8 yarpaq yığmaq olar. Yarpaqları bankaya yerləşdirdikdə sıx-sıx yerləşdiririk. Hörmətli abunəçilər və kanalımın qonaqları, əgər videomu bəyəndinizsə, bəyənmə tuşuna basmağı unutmayın. Yarpaq bağlamaq için bankalarımızı önceden steril edirik ve kapaklarımız təzə olmalıdır. Bir bankaya təxminən 12-15 büküm yarpaq yığılır. Yarpaq bağlamasında daş duzdan, yəni iri duzdan istifadə etdim və arasına yarım çay qaşığı duz səpdim. Litr yarım suyu qaynadırıb, 2 xörək qaşığı duz döküb, qarışdırırıb. Mən üzüm çubuğunu yarpağın üzərinə bu şəkildə yerləşdirirəm. Bu isə su tökdükdən sonra yarpağın üzə qalxmasına maneçilik törədir. Bir ədəd turş alçanı yarpağın üzərinə yerləşdirib və yarım çay qaşığı iri duz üzərinə səpirik. Qaynatdığımız duzlu qaynar suyu bankanın üzerine su çıxana kadar doldururuq. Qapağı bu şekilde hazırlayıb ve bankanın üzerinden koyup tam mühkəm sıxırıq. Ve bağladığımız bankaları bu şekilde baş aşağı koyup bir gün otaq temperaturunda saxlayırıq. Bir gündən sonra bankalarımızı çeviririk və qış üçün sərin yerdə saxlayırıq. Videomu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.